Salam əziz izləyicilər. Bilirəm ki, artıq çoxunuz koronavirus, Covid sözlərindən bezmisiniz. Nə vaxtsa koronavirus haqqında bir video çəkəcəm heç vaxt ağlıma gəlməzdi. Nənəmin bu virusa yoluxması və internetdə məlumat tapa bilməməyim mənim bu videonu çəkməyimə səbəb oldu. Maska taxmaq, spirt vurmaq, bunları artıq hamınız bilirsiniz. Çalışacağam ki, sizə daha faydalı məlumatlar verim. İlk olaraq bu xəstəliyin əlamətlərindən danışım. Martın 27-si idi. Nənəm işdən evə gəldi və dedi ki, mən titrəyirəm, mənə soyuqdur. Bədənimi masaj elətdirmişəm və mənə soyuq dəyib. Qızdırması 37 və 37,5 arası dəyişirdi. İyi bilmə və dad bilməsi olduğu üçün koronavirusdan şübhələnmədik. Qızdırması düşmədi və simes vurduq. Qızdırma ilə yanaşı ishal da var idi. Həmçinin bir qolu da keyməyə başlamışdı. Və martın 30-u koronavirusdan test verdi. Nəticə isə pozitiv. Poliklinikadan həkim gəldi, bir xeyli sistem və dərmanlar yazdı. Dediyi hər bir şeyi aldıq və etdik. Qızdırması düşsə də, həm çəkisinin ağır olması, həm ürəyinin zəifliyi, həm də şəkər xəstəliyinin olması koronavirusu ağır keçirtməyinə səbəb oldu. Bir otaqdan digər otağa keçdikdə halı dəyişirdi və təngənəfəs olurdu. Nənəm xəstəxanaya getməkdən qorxduğu üçün evdə əlimizdən gələni etdik. Nəfəsi çatmadığı üçün bu böyük oksigen balonlarından istifadə etdik. Saturasiyası, yəni qandakı oksigeni aşağı düşürdü. Artıq oksigenini tənzimləmək qeyri-mümkün idi. Bu aparat haqqında birazdan tam ətraflı danışacağam. Nənəyə deyəndə ki, gəl səni xəstəxanaya yerləşdirək. Nənə də oradan-buradan eşitdiklərini cavab olaraq bizə deyirdi. Xəstəxanalarda yaxşı baxmırlar, xəstəxanalarda adamlar ölür, gün ərzində bu qədər limit qoyulub və s. Nənəni heç cür razı sala bilmirdik, artıq anamla başımızı itirmişdik. Buradan qohumlarımıza təşəkkür etmək istəyirəm. Çünki onlar nənəni xəstəxanaya yerləşdirməyə kömək etdilər. Həm də nənəni xəstəxanaya getməyə razı saldılar. Aprelin 3-ü artıq nənəni xəstəxanaya yerləşdirmişdik. Xəstəxanada ciyərlərini tomoqrafiyadan keçirdilər, 70% buzlaşma var idi. Vəziyyəti orta ağır olaraq dəyərləndirilmişdi. Aprelin 4-ü bizə dedilər ki, hər şeyə hazırlıqlı olun. Çünki etdikləri güclü iynə dərmanlar ürəyinin tab gətirməməsinə gəlib çıxardır. Biz də evdə anamla təxmini 2-3 gün ölüdən fərqlənmirdik. Boğazımızdan yemək keçmirdi. Psixoloji olaraq çökmüşdük. Belə olmaz deyib anamı həvəsləndirməyə başladım. Biz də yemək yeməliyik, özümüzə baxmalıyıq. Çünki nənə xəstəxanadan çıxacaq, ona kim baxacaq? Onun üçün yeməkləri kim hazırlayacaq? Biz güclü olmalıyıq. Artıq motivasiyamız yerinə gəlirdi, artıq inanırdıq ki, nənə düzələcək. 9 aprel nənəmi süni tənəffüs aparatından çıxartdılar. Bu isə onun müsbətə doğru getdiyinin ilkin göstəricisi idi. Günü-gündən düzəlirdi, sonra isə saturasiyası yüksəldikcə onu oksigen aparatından da çıxartdılar. Aprelin 14-ü koronavirusdan test verib, nəticəsi isə negativ idi və 16 aprel evə buraxdılar. Əgər siz və ya yaxınınız bu virusa yoluxubsa, ilk olaraq motivasiyanız güclü olmalıdır. Çünki hər şey insanın beynində başlayıb və beynində də bitir. Psixoloji olaraq özünüzü buna hazır edin. İkincisi isə hər kəsə eyni dərmanları yazan həkimlərdən uzaq durun. Yəni sizdən həkim qan analizi tələb eləməlidir və ona uyğun müalicə yazmalıdır. Məsələn, çoxuna Ringer sistemi və bir neçə eyni dərman yazılır. Əgər xroniki xəstəlikləriniz varsa, belə etməyin. İnfeksionistə müraciət etməyiniz yaxşı olardı. Necə ki, ürəyiniz ağrıdıqda ürək həkiminə, gözünüz ağrıdıqda göz həkiminə müraciət edirsiniz. Xəstəliyi ağır keçirməyəsiniz və ciyərlərinizdə buzlaşma getməsin deyə ya bundan ya da adi şardan istifadə edin. Gün ərzində ara verərək şar üfürün. Ümumiyyətlə oksigeni burnunuzdan alın, ağzınızdan buraxın. Digər bir məsələyə toxunmaq istəyirəm. Məsələn, yaxınınız koronavirusa yoluxub. Siz isə yoluxmamısınız və həmin insanı hansı sistem və dərmanlarla sağaldıblarsa, siz də onu edirsiniz. Koronavirusa yoluxmamısınızsa, qətiyyən belə bir şeylər etməyin. Çünki virusa yoluxsanız, artıq həmin dərmanlar sizin xəstəliyinizə təsir etməyəcək. Məsələn, sizə bir şey deyim. Nənəni xəstəxanaya yerləşdirdikdən sonra anamla məndə 37-37,5 arası qızdırmamız olurdu. Koronavirusdan test vermişdik, bizdə negativ çıxdı. Qan analizi də verdik, hər şey qaydasında idi. Nənəmin həkimi ilə məsləhətləşdik. O da bizə multivitamin vurdurmağı məsləhət gördü. Əgər xəstələnəcəksə, yüngül keçirdək deyə. Bu isə oksimetr saturasiya, yəni qandakı oksigeni ölçən cihazdır.
Apteklərdə təxmini qiyməti 35-40 manat arasındadır. Sağ düyməni basırsınız, sol əlinizin ikinci barmağına keçirirsiniz. Saturasiya normalda insanlarda 95-99 arası olmalıdır. Bizdə nənədə buzlaşma getdiyi üçün 75-lərə qədər düşmüşdü. Əgər sizdə qanda oksigen 80-85-ə düşürsə, mütləq şəkildə süni tənəffüs cihazına qoşulmalısınız. Bu məndə gördüyünüz 99 saturasiya, 89 isə ürəyimin döyüntüsüdür. Nənəm xəstəxanadan çıxdıqdan sonra saturasiyası hərəkət etdikdə yenə də düşürdü. Çalışırdıq ki, çox yerindən tərpənməsin. 1-2 gün bəzi hallarda oksigen aparatını ona taxdıq. Lakin öyrəşməsin deyə çox taxmağına imkan vermədik. Çox şükür heç bir vasitə olmadan artıq özü nəfəs almağı bacarır. Bu aparatı kimisə taxırsınızsa mütləq şəkildə yanında olun. Sizə bir hadisə danışım. Yaşlı bir kişiyə evdə bu oksigen aparatını qoşublar. Ailə üzvləri xəstəlikdən qorxduğu üçün gecə nəzarət etməyiblər. Oksigen balonunda qaz bitib və kişiyə oksigen getməyib. Buna görə də oksigen balonu ilə ehtiyatlı davranın. Sizə biraz da xəstəxanaya yemək aparmaq barəsində danışım. Bu virus hava damcı yolu ilə keçdiyi üçün içəri buraxmırlar. Belə balaca bir pəncərə qoyublar. Səhər 10-dan axşam 9-a qədər əşyaları qəbul edirlər. Qadağan olunan yeməkləri özünüz tabloda görəcəksiniz. Burada əsas bir nüansa toxunum. Çoxunuz deyəcəksiniz ki, sitrus meyvələr niyə olmaz? Birincisi, sistemdə həmin vitaminlər vurulur. İkincisi isə həmin şirəni içdikdə və ya meyvəni yedikdə boğazda qıcıqlandırma, öskürək yaradır. Bu da nəfəs almağı çətinləşdirir. Yazmağı unutublar, sizə bunu da deyim, çiyələyə də icazə vermirlər. Nə çiyələyin özünə, nə də yoğurtuna. Xəstənizin vəziyyəti ağırdırsa, çalışın sulu yeməklər aparasınız. Məsələn, bulyon. Geyimə gəldikdə isə, xəstəniz ağır çəkilidirsə, yeriyə bilmirsə, tualetə gedib təngə nəfəs olmasın deyə bez aparın. Ciyərlərində buzlaşmanı açmaq üçün xəstələri döyəcləyirlər. Süni tənəffüs cihazını çıxarıb təngə nəfəs olmasın deyə və zamoklu geyimlər aparın. Koronavirus xəstəsinə qətiyyən çimmək olmaz. Skvoznak yel çəkən olmaz. Xəstə bol su içməlidir. Nəfəsi darlaşmasın deyə xəstə böyrü üstə yatmalıdır. Bildiklərimi, yadımda qalanları sizinlə bölüşdüm. Ümid edirəm ki, bu video sizə kömək olacaq. Bir daha nənəmi xəstəxanaya yerləşdirməyə kömək edən qohumlarımıza təşəkkür edirəm. Onlar olmasaydı bəlkə də nənə hal-hazırda həyatda yox idi. Nənəmi sağaldan həkimlərə, həmçinin xəstəxana heyətinə təşəkkürümü bildirirəm. Allah çox şükür bütün dualarımızı eşitdi. Mənə, anama, mənəvi dəstək olan hər kəsə təşəkkürümü bildirirəm. Hətta yaxından tanımadığım insanların belə mənə Allahın şəfasını yazmağı, bu dünyada hələ də gözəl qəlbli insanların olduğunu göstərdi. Özünüzdən müğayət olun, hələlik.